Dövlət İmtihan Mərkəzi coğrafiya test topusu 2019-2020 yıllar ikinci isə təbii ehtiyatlar bombalarından istifadə 95 test var burada 50'ye kadar olan testi dünən təhlilini vermiştim. Bugünləri 51'den 95'e kadar sonra kadar testlerin təhlilini verməyə çalışacağım. Qara meteorolojiya sənəsinin əsas xammalları, qara meteorolojiyanın əsas xammalları, qara meteorolojiya deyəndə dəmir bezi, onun hasilatı, çıxarılması, saflaşdırılması, çubuq, borat, prokat istehsalı kimi istehsal sahələrinə əhatə edir. Əsas xammalları birinci növbədə dəmir bezidir. Dəmir bezini əldirmədən ötürü kokusaşan kömürdən istifadə edirlər. Burada son zamanlar bütün edebiyatlarda bunu daş kömür yazdılar. Əslində kokusaşan kömür olmalıdır. Və elə bir dəmir yoxdur ki, elə bir borat növü yoxdur ki, onun təqdimə manqan qatılmasın. Yəni qara meteorolojisinin əsas xammalları dəmir bezidir. Kokusaşan kömür, yaxud daş kömür və manqandır. Düzgün cavab beləndində verilib. Dəmir bezi, manqan, daş kömür hansı sənaye sahəsində xammal kimi işlənir? Bir əqli testin əksili əvvə variantı ötüşəcəksə, bu da B variantı ötüşəcək. Dəmir bezi, manqan, daş kömür qara meteorolojinin xammalları düzgün cavab yerəndində verilib. Cəmiyyəti düşənməyən təbii ehtiyatlar. Enerji cəmiyyəti var, düşənməyirsə deməli bu küləkdir, günəşdir, qabarla çəkilmədir, dəniz cəryanıdır, belə ehtiyatlardandır. A bəndə oduncaq düşənir, B bəndə düşənir, B bəndə külək düşənməyəndir, A bəndə külək düşənməyəndir, B bəndə neft düşənir, bərq olunmayandır, təbii qaz düşənir, bərq olunmayandır, C bəndə daş kömür düşənir, bərq olunmur, torp düşənir, bərq olunmur, düzgün cavab D bəndə günəş enerjisi düşənməyən enerji mənbəyidir, qabarma çəkilmədir ki, ayın və qismində günəşin cazibəsində baş verən günəş enerjisi sayəsində mümkün olan deməli qabarma çəkilmə prosesi enerji əhəmiyyəti var. Və bunlar tükənməyən təbii ehtiyatlardır. Yer bəndə odunca yerində sərtdir, qonur kömürdə yerində sərtdir. Düzgün cavab D bəndi. Elmin diaqramı uyğun gələn uyğunluğu müəyyən edin. Deməli, birinci dəmir, ikinci neft, üçüncü dəmirlə neftin oxşar xüsusiyyəti. Bu yutalar əsasən kanyozo erasında yaranmışdır. Kanyozo bildiyiniz kimi 5 geoloji eranın sonuncusudur. Müasir geoloji eradır, cavan eradır. Bildiyiniz kimi neft üzvü mənşəli, üzvü mənşəli faydalı qazıntılar, qeyri üzvü mənşəli faydalı qazıntılardan xeyri sonlayanıb, yəni bunlar cavan faydalı qazıntılardır, cavan kanyozoda müasir yeri olduğunu el deməli, kanyozo erasına yaranan neftin yaşı, neft kanyozo erasının suxurlarında, acımda Molla kənddə Muradxanlı yatağları bildiyiniz kimi mevzu yaşlı suxurlarda rast gəlinir, yəni bu yatağı əsasən kanyozo erasında olan faydalı qazıntı nefti, yəni bir aid olacaq ikinciyə. Metaloji sənayi üçün xammalı bir əqli testlərdə vardı. Metaloji sənayi üçün əsas xammalı dəmir bezidir. İki aid oldu birinciyə, dəmirə. Tükənən təbii ehtiyatlardır. Neftdə, dəmirdə hər iki tükənən təbii ehtiyatlardır. Üç aid olur üçüncüyə. Oxşar xüsusiyyətdir. Şərti ancaq əmsalı 1,5-dir. 1 kg daş kömürün yanmasından alınan 7000 kilokalori istəyir. Bir cür şərti ancaq bu aidi qəbul olunur. Neftin istəyir vermə əmsalı 1 kg-da 10,5000 kilokalori yaxud 10.500 kilokalori yaxud əmsalı 1,5-dir, 7000-dən 1,5-dir, öz çoxdur. Yəni, şərt yanacaq əmsalı 1,5 olan neftdir. Qaz 1,4-dir, daş kömür 1-dir, qonur kömür 0,7-dir, torp 0,5-dir, quru odun 0,4-dir, yanaşı 0,3-dir. Bəzi məsələlərdə bu rəqəmlərdən istifadə olunur. Deməli, 4 aid oldu neftdə. Boru prokatı. Prokat boru istehsal üçün xam olan da dəmirdir. 5 daha böldü birinciyə. Demək, düzgün olan boru oldu, bir olur. Birinciyə 2 ilə 5 cavab adam görüşdü. Bir də D-də görüşdü. İkinciyə adı oldu 1 ilə 4. İkinciyə adı oldu 1 ilə 4. Demək, cavab A bəndində verilib. Üçüncüyə də adı oldu, yəni oxşar xüsusiyyət bunların adı oldu 3. Üçünə təbii ehtiyat olmalar bunların oxşar xüsusiyyətdir. Daha az istəyi vermə qabiliyyətli matur olan yanacaqların ümumiyyətlərin istəyi vermə əmsalı 1,5, torp 0,5, təbii qaz 1,4, daş kömür 1, quru odun 0,4, yanaşı 0,3. Azərbaycanda bunlardan yanaşı yerli həviyyətdir, İsmail də Qobustan da var, başqa yerlərdə yoxdur.
Top bizde az miktarda gırdalaş şöpesinde var. Top ihtiyatı bizde yoktur. Batarlar çok hareketli. Demeli istiyememe kabiliyeti az olanlar. Top'tu kuru odunlu yanaşı. Top tamamında 5, kuru odun 0 tamamında 4, yanaşı 0 tamamında 3 de. Bizim cevap 2, 5, 6. Neft, taş, kömür, tabi gaz. Böylece istiyememe kabiliyeti namazı. Neft 1 tamamında 5, tabi gaz 1 tamamında 4. Taş, kömür ise 1 de. Düzün cevap oldu 2, 5, 6. Seylendi. Güneş enerjisinden istifade imkanı daha ölçülen araziler. Güneş enerjisinden istifade için güneşli saatlerin miktarının çok olması, havanın açık aydın kuru şeffaf olması lazım ki güneş bataryaları daha çok elektrik enerjisi istihsalleyebilsinler. A bendinde Şerq Avrupa, Şimali Sibir. Güneşli saatlerin miktarı azdı. Buralarda güneş enerjisinden istifade imkanları mehduttu Naxçıvan'da yakışıydı. Şimali Afrika Sehra'dı. Güneş enerjisinden 5 istifade imkanlar var. Merçel Asya, Oşkanlar, Donzal'dadır. Yüzra, Desya'da güneşli saatlerin miktarı çoktu. Arabistan, Mısır, Turp, Şenişler'de güneşli saatlerin miktarı çoktu. Güneş enerjisinden 5 istifade potansiyeli var. Gürcü Cevabı'nı belendi. Sebenlinde, Gürcü Cevabı'nı belendi. Sebenli, Belarus, Bulağın enerjilerde bulundu. Günler çoktu. Ortası bir hemçinin Yemen'de, Kamçatka'da, İskandinav yarımadasında, Yemen'de, Alaska'da, Tarnı yarımadası güneşli saatlerin miktarı hayli azdı. O gün güneşin estiği. Ben istifade imkanları hemen yerlerde azdı, düzgün cevap oldu, belendi. Yanacak paydalı gazetlerle zincir, akumülatif zençler. Akumülatif zençler dendi, birinci nöbdeniz ovalıklar nedir? Dur, yerler de yükseklerdi bunlar. Adem, demdasyon menşeler olur. Ahmet'te Karadolu yayla, Anadolu yayla, bunlar sertti, laf laf ovalı gibi. Yemen'de Dekan yayla, sertti. Yemen'de Tibet yayla, Yemen'de Orta Sibir gibi yana yayla, Yemen'de hamsi ovalı gibi demez abi yeğilere. Demel ağzı abi Karadolu'da Anadolu'ya göre, Yemen'de Dekan'a göre, Yemen'de Tibet'e göre. Yemen'de Orta Sibir gibi yana göre sertti. Yancak payda gazıda attığın ovalıklarda köşenli menşerli suların üstünü teşkil ettiği yerlerde olur. Mesut'un yuvarlığı Gezeper'e çaylar arasında, Irak'ın arasında bir zenginlik ihtiyatına maaştı. Meşka Köpez'in sahilleri zenginlik gazı ihtiyatına maaştı. Ornak Köpez'in erazi sahilleri içinde Venezuela'da zenginlik gazı ihtiyatına maaştı. Düzgün cevabı yemendi. Filiz paydal gazıtlarla zenginin arazileri müenyeni, yani metallarla. Filiz olur dağlarda, diğeri filiz olur ovalıklarda. Gerbi söz olarak, nef gazı zenginliği, Amazon vanda paydal gazı yok derecesinde azdı. Ant dağları filizle zenginliği, kusurla misle demirle. Ural dağları bütün filizlerle zenginliği, 3, 5. Bu için üzerinde Estanbaşı Kuanka yansı yuvarladı, burada filiz ihtiyacı yoktu. Meston yuvarladı, nef gazı zenginliği, Brazilya arası kusurla demirle misle zenginliği. Yani filiz ihtiyaçlarla zengin olan Ant dağları 3, Ural dağları 5, Brazilya arası 6. Cevap 3, 5, 6. 3, 5, 6. Cevap oldu, beğendi. Şimdi Afrika'nın nef gaz postörü kitabında zengin olması sebebi dünyanın her hansı bir yerinde eğer köşenli menşeli faydalı gazıntı varsa demeli hemen yerlerde köşenli menşeli surlar üstünü teşkil edilir. Azalıkta da köşenli menşeli faydalı gazıntıların yayıldığı Afşon yoldasıdır, şuralar zorlarlıdır, büyük Kapkaz'dır. Bu yerlerde daha çok köşenli menşeli faydalı gazıntılar çoktur. Kristalli sular üstünde olduğu yerlerde ise altta magmatik menşeli paydalı gazıtlar üstünü teşkil ediyor. Yani filiz ihtiyatlar daha çok olur. Düzgün cevap seylendi. Canım meşe kuşağında ağaç tedavisinde perimin ölçü. Canım meşe kuşları dediğinde iç nümrede ekmotoya meşeler nezer doktoru. Tövbi meşelerde düzde bırakırdı. Canım da Afrika septi. Merkez Afrika düzüydü. Merkez Asya septi. Canım galiba Asya'da meşe yoktu. Arabistan yarısıydı. İran yarısıydı. Şərq Asya, Muston meşələrdə, Mərkəz Amerika, həmçinin Savanna zonasında bir daha çox buradan meşə quşağına aid deyirlər. Şimali Afrika, səhradır, meşə yoxdur. Qərbi Mərkəz Avustralya, səhradır, meşə yoxdur. Qərbi Afrika, Savanna zonasında, Şərq Avustralya'da meşə, kiçik meşə zoraqları var. Cənubi Amerikada, Cənubi Amerikanın cümlə yarımçı qaldı. Cavab səhvdir. Demək cavab yeydir. Braziliya, Mərkəz Afrika,
Canım Şərqi Asiya, Canım Meşe Quşağı'nın ağız tedarikçilerin əsas ölkələrdir. Canım Meşe Quşağı indi yapmalı, çox mətəbəli, çox yar üstü ağızlardan bəyətli, dünyanın oksiyon fabrikçidir. Buna baxmayaraq, ölkədən sosial inşaat seviyyəsinin bu meşələrin qırılmasına, oduncağın tedarik edilməsində dünya bazarını oduncağ satmalarını gətirib çıxardır. Bununla da iqlimin dəyişməsində bitməyəndə ciddi şəkildə təsir göstərilir. Bugün cavab yerləndi. Brazilya, Mərkəz Afrika, Cənub Şərqi Asiya, Brazilya, Kongo Demokratik Respublikası, İndoneziya, Malaziya. Ölkələrdə bilə sıralaya bilərdik, Tayland həmçinin. Afrika Nekqaz hazırlıq müqbəlindən önce, Afrika ümumiyyətlə şimallar qərb Nekqaz ehtiyatı ilə zəngindir, Şərq və Cənub filiz ehtiyatı ilə zəngindir. Ola bəndində car, filizdə zəngindir, Libyanın yeri Nekqazda zəngindir, bir bəndində Sudan, demək Nekqaz yoxdur oradan, Angola, Mavritaniya, Dürcünidir, şey bəndində Düzgün cevap derdi zahir Libya'nın Ceylen Nekkaz ihtiyatlarıyla zengindi. Cevap sevmendi. Yemen'de Somali'de Nekkaz yoktu. Yemen'de Sudan'da Nekkaz ihtiyatları yoktu. Düzgün cevap oldu. Sevmendi. Gerber Kofu'da tabi gaz hasilden esas ülke. Gerber Kofu'da gaz esasen Şimal Denizli'ne. Şimal Denizli'ne 15 dini devlantı Büyük Britanya. Nekkaz ihtiyatlarıyla zengindi. Hem Nekkaz'da gaz çıkardılar. Ödeyen demoloji terabatı ödeyirler. Bunlar Rusiyadan qaz ithal eləmirlər. Cavab əvəlini. Cəmi füzyə ehtiyatı bahsatın öpərinin ölkə. Cəmi füzyə yerin planetar inkişaf mərhələsində ən qədim ərazilərdədir. Aməndə Rusiya düzgündür, Çin düzgündür, Brazilya düzgündür, Avstraliya düzgündür. Bu ölkə cəmi füzyə ehtiyatının bahsatın öpərinin ölkələrdir. Bir bəndində Polşada dəmir filizi yoxdur, Latviyada dəmir filizi yoxdur, C bəndində Liberiyada var, Misirdə yoxdur. D bəndində Çilidə mis ehtiyatı var, Y bəndində İranda dəmir filizi ehtiyatı yoxdur, büyüncə oldu. Bunun ən çox dəmir filizi ehtiyatı maç olan ölkə Rusya, Çin, Brazilya, Avstraliya cavaba bəndi. Boksit hasılatı ixracını seçən ölkə, boksit bir geçimi alüminyum xammaldır, alüminyum boksitlə yanaşı, dünyadan çox boksitini alır, alüminyumla yanaşı boksit həmçinin bizdə və Çində alünitdən, Rusiyanın Karelia Respublikasında isə həm də Nepelindən alınır, amma ən çox dünyada alınır boksitdən, boksit ehtiyatlarla Latin Amerikası ölkəri, Brazilya, sonra Karib bölgəsi adaları, burada boksit ehtiyatları çoxdur, sonra Gimliyada boksit ehtiyatları çoxdur. Deməli, Macaristanda bunu hətta milli sərbət deyirlər, A bəndində Kanada, Norveç bunu çox rəyədir, Kanada bunu çox işlədir, Macaristanda milli sərbətdə amma hasilat ixracı ilə fərqlənmirlər, satmırlar, bunlar ithal, Norveç, Kanada ən çox həm də ithal eləyən ölkədir, Bəndində Kanada, Rusya, Uruguay ixracı eləyə bilməz, T bəndə Surinam, Qayana, Yamayka, boksit hasiləm də ixrac edən əsas ölkələrdir, cavab Sebəndi. Sebəndi Peru boksit ixrac eləmir. Yemendə, Hindistan yerində boksit ixrac eləmir, düzgün cavab Sebəndi. Mineral ehtiyatların eninə mənimsənməsi üstünü təşkil edən ölkələr. Təbii ehtiyatların eninə mənimsənməsi var, bir də dərinə mənası var. Bu söz dırnaq içində bir ləstəqası eninə %10-un götürülməsidir. Dərinlə elə üfqü istiqamətdə mənimsəmədir. Dərinlə də şağul istiqamətdə mənimsəmədir. Yəni, sözün məcazı mənaları, hərfi mənaları da eynilik təşkil edir. Yazışı, yəni, anlatması düzgün ifadə edir. Məsələn, sahəsi çox nəyin görən ölkədə Rusiyada %10-la götürülür. Baha başlarına çətinli olanlar götürülmür. Məsələn, deyək ki, Rusiyada Aliyyəsk ərazisində vaxtilə üzdə səpin çəkində olan qızıl götürülür, bir qədər dərində olan qızıl çıxarılmır. Yaxud Azərbaycanda 18-19 əsrlərdə dayaqda olan neft çıxarılırdı, 100-200-300 metrlərində olan neft çıxarılmırdı. İndi sahəsi böyük, ərazisi böyük, təbii ehtiyatlar həddən artıq çox olan ölkələrdə təbii ehtiyatlar hələ eninə mənimsənilir, amma inkişəmiş ölkələrdə eninə mənimsənilmə
Enə mənimsəmə hesabına, təbiiyyətə törpüşən nüru eni məcburlar onu dərinlə mənimsəsinə. Deməli, enə mənimsəlmə sahəsi olan nəhəng ölkələrdədir ki, hələ dayazda olan bütün təbii ehtiyatları istifadə edib qutara bilməyiblər. Bu mənada Rusiya düzgündür, Kanada düzgündür, Avstraliya düzgündür, Braziliya düzgündür. Rusiyanın 17 milyon Kanadan, 10 milyon Avstraliya 8 milyona yaxın, Braziliyanın da 8,5 milyon kvadrat kilometr sahəsi var. Bu nəhəng sahələ buralarda bütün mənimsəlməsinə elə düşənməməsindən gətirib çıxardan əsas amillərdəndir. Sahələrinin nəhəng olması düzgün cavab A bəndi. Daş gömülün əsas ittihalçıları. Daş gömülü kim var? Əslində bu daş gömülü deyil, koksaşan gömülü deyil. Koksaşan gömülü de ən çox alınır. Dəmir bezin əritməndən ötürü. Dəmir bezin əridilməsində koksaşan gömülü lazımdır. Bir ton dəmirin əridilməsi üçün bir ton daş gömülü, daha doğrusu koksaşan gömülü lazımdır. Dünyada bir ilde bir milyar tondan artıq da koksaşan kömür ixrac edilir. Bunu əsas alanlar, polad istehsalları, polad istehsalları bunu ən çox alır Avropa ölkələri, Yaponiya. Amerika Birleşmiş Ştatları Kanada'nın özünə bunu satır, Norveç alır, Belçika alır. Deməli burada düzgün cavablar içərisində ABD, Gürcistan, deməli Ukrayna ixrac edəndir, səhvdir, BB'ndə Yaponiya düzdür, Avstraliya. İthalçı diyor, ixrac edilendi, Britanya ithal edilir, Çin ithal edilir, burada səhvdir, deməli Avstraliya, bizden ithalçılar sözler, Avstraliya ixrac edilir, ona göre səhvdir. Seybəndində, deməli Yapon ithal edilir, İtalya, Fransa, Belçika. Seybəndində iki ölkəyə daş gömür alan ölkəyədir. Yapon, İtalya, Fransa, Belçika daş gömür alandı. Belçika 1 milyon ton polad istehsalı, bu üçün de koksaşın gömür almaya ihtiyacı var. Düzgün cavabı Seybəndi. Deməndində, deməli car daş gömür almır, əksinə ixrac edənlərdəndir. Yeməndə, Ukrayna yeni daş gömür almır, ixrac edən ölkələrdəndir. Düzgün cavabı Seybəndi. Xəritə sxemdə göstərilən ölkələrin malik olduğu müvafiq təbii ehtiyatlar. Almaz, neft, mis. Almaz burada, almaz burada. Deməli, almaz olacaq üçdə. Üçdə müvafiq respublikasının ərazisidir. Deməli, birinci gələcək üçə. Neft burada, Nigeriyadır. Nigeriyada burada birlik birlə. Deməli, ikinci gələcək birə. İkinci gələcək birə. Mis burada Kongo Demokratik Respublikasıdır. Mis gelecek içe merkeze. Demek düzgün cevap bile. Bire geldi, iki, ikiye geldi, üçüncü, üçüncüye geldi, bir. Düzgün cevap oldu, yedendi. Bire ikinci, ikiye üçüncü, üçe birinci. Eyni qayda, xəritə sxemdə göstərilən ölkələrin malik olduqları. Qızıl bunların içərisində var, Cənubi Afrika Respublikası. Qızıl var, Carda. Yəni, qızıl birinci yəcək ikiyə. İkiyə. Mis var burada, Mərkəz Afrikada, Zambiyada, Zimbabvədə. Deməli, mis gələcək üçə. İki gələcək, ikinci yəcək üçə. Neft gələcək burada birinciyə. Neft gələcək birinciyə. Üçüncü gələcək birinciyə. Düzgün cavab. Birinciye üç, birinciye üç, üçüncüye, ikinciye bir, birinciye üç, ikinciye bir cevap oldu, bir bendi. Uğurluğun ayını, İskandinav Üniversitesi, Ərəbistan Üniversitesi, Abbaraş Dağları, Malakka Üniversitesi. İskandinav Üniversitesi'nde bunların içerisinde var demir pezi. İskandinav Üniversitesi'nde demir pezi var. Yani İskandinav Üniversitesi gelecek iki. Ərəbistan Üniversitesi'nde var Likkaz, Ərəbistan Üniversitesi gelecek üç. Abbaraş dağlarında var daş gömür. Gelecek bir. Malakka Üniversitesi'nde var kalay. Dördü gelecek dört. Düzgün cevap oldu. Demendi. Birinciye iki, ikinciye üç, üçüncüye bir, dördüncüye dört. Uğurluğun ve Gerbi Sivrolarında var. Buraların içerisinde bilinenlerden neft gazı. Yani birinciye gelecek üç neft. Orta Sibir Yaylası'nda var daş gömür. Orta Sibir Yaylası'nda var daş gömür. İkinciye gelecek bir. Hintçin yanındasında var. Hintçin yanındasında var. Kalay Bopram. Dünyanın en meşhur Kalay Bopram rayonlarından biriydi. Hintç üçüncüye gelecek iki. Anadolu Yaylası'ndaki dünyadaki en esas kromik ehtiyatlarından biri Türkiye'ydi. Dördüncüye geldi. Dört düzgün cevap oldu. Yedendi. Birinciye üç, ikinciye bir, üçüncüye iki, dördüncüye dört.
Yapılara kalay ve boks yetiyatı ile peynir ölçülmeyin. Kalay, kalay bu program İndonezya, Malezya'dadır. Boksitte 2700 zarf oldu, belendi. Kalay göre peygamı Malezya, boksite göre peygamı Gimneya. Gimneya diye Yamaka diye, Gibyan adı, Surinam diye bu biçim ölçüler boksite göre peygamı 100 zarf oldu, belendi. Brazilya diye hemçinin. Vahap olarak demipizin memnisi ihtiyatını peygamını ölçemeydi. Demipizin yürgünlüğünde peygamının esas ölçü. Esas ölçülerden biri Brazilya'dı, Avustralya'dı, Çar'dı, Rusya'dı. Mis yetiştiriyor dünyanın esas ölçülerinden biri Çin'de, Çin'deki Kongo Demokratik Respublikası'dı. Yani düzgün cevap oldu Seyben'deki Brazilya. Demire göre mis'e göre de Çin'i. Düzgün cevap Seyben'di. Dünya mis ihtiyatını demen yolu açıyarsın Çin'i verir. Cevap Seyben'di. Bizde de Çin'es kadar şirketi 1890'da Cedebey'de mis eritme görüntülü. Karakent'te su etki istansası çıkmışlar. Yerginci hem tarihlerinde de coğrafyada bu mevzumuz var. Cevap oldu, senendi. Verilen regionun ıslaşma sahnesi ve bunun sebepleri kentte görüntü Braskandınav yerinde çekti. Kentini biraz düzgün çekmeyebilir. İstikametin bozulurlar. Şimal, Meryanlar düzgün verilmeyeyim. Demeli bura, şimalı, Avrupa'nın şimalı ıskanlığı yöndesinin bir hissesi, şimalı hissesi, ağaç yamalı, çirindos, çağız tesali. Burası için karakteristik meşe ve hidrojen ihtiyatların çok olması, şimalı Avrupa'nın bir hissesi için karakteristik, düzgün cevabı abendi belli. Ağaç yamalı, çirindos, çağız tesali, buranın karakteristik sahası, meşe ve hidrojen ihtiyatları da ki burada her giden çoktur. Düzgün cevabı abendi, bir abendine bakar. Ağaç yamalı, çirindos, çağız tesali, terabatın çok olması, burada terabat ehaldı azdı, terabat azdı, bunu daha çok benim kapasarında satırlar. Karametreolojiye için bura serperi yer diyor, Cetim-i Hammal Ucuzbaşı yeri yalandı, Karametreolojiye Cetim-i Hammal Ucuzbaşı yeri, Çetan Selinoz Çetan, Murahim Uşan'ın bitkisi, Avrupa'nın merkez sitesinde yetişir, serpti, ucuz işçi kuvvetinin olması burada, işçiler çok yüksek emeğe kalan, ucuz işçi kuvveti yoktu, yüksek emeğe kalan işçilerdi. Ekinci ama maldarlı bir ekinci için yararsız yerdi. Maldarlı da her tövbe şeridinde hayvanlarla meşgul olurlar. Ama toprağlar ekinci için yararsız. Düzgün cevabı bendi. Vatan merkezine geniş gelmiş filiz ham malları. Vatan merkezine esas filiz ham malları demirdi. Misli, demirdi, misli ve kalaydı. Demirdi, misli, kalaydı. Esas demirle misli. Düzgün oldu, sevendi. Tabi servetlerin ait olduğu muvafık ölçüler, boksit, yamaka, büzü, taş gömü, çar, büzü, kalay, malacı, büzü, razabı düzgündü. Neft, Norveç, adam başına, Norveç'te neft gazosu ediyende, kromit, Filipin, septi, tabi gaz, İsviçre, septi, demir, fizik, Türkmenistan, tabi gazosu düz olardı, düzgün oldu demeli, amendi. Yemen'de Almazca, Büzdü, Neft Türkiye'de Neft yoktu, Mis Ukrayna'da yoktu, Yemen'de Mis Çin'i Büzdü, Neft İspanya'da Neft yoktu, Malezya'da Demir yoktu, düzgün cevabı. Asya'nın Neft ve Kalay ihtiyatını öperdiğinin vakti içeri. Neft ihtiyatını öperdiğinin Asya'da çok ölçü var ama Kalay'a göre öperdiğine ölçüler İndonezya, Malezya, daha da region kimisi canım şerif Asya'dı. Bu da region kimi bilir. Region kimi, her region da sualda da. Demeli canım galiba Asya, Nek'de göre kara ehtiyatına göre canım şerif Asya. Niye Nek'de göre canım galiba, kara göre canım şerif Asya peklenir. Düzgün cevap diye bendi. Dünyada tabi gaz ehtiyatının daha çok olduğu ölçüler, tabi gaz. Tabi gazın çok büyük ihtiyatı Rusya'dadır. Şimdi Rusya, Ukrayna muharebesinden de bu meseleden haberimiz var. İran da diyendi dünyada en çok tabi gaz ihtiyatına malik olan ülkelerden biri düzgün zaman oldu, yebendi. Uğurluğun ve yen edin. Demeli Alyaska'da A işaretsi var, Meksika çöpe sahilinde B işaretsi var, C. Demeli yukarı Michigan Huron, Erie gölünün yanındadır. Erie gölünün canılındadır. Yani Appalaş Dağları'nın mentike değil de ki Yamaka Adası'na uygun gelir. Birinci işaret Kızıl'dı. Kızıl bunların içerisinde var Alyaska'da. Yani bir gelecek ağaya. Bir gelecek ağaya. Meksika Körfezi'nde, Meksika Körfezi'nde büyüsü Nefti ikinci. Nefti işaretsi beraber yanlış olacak. İki gitti büyüye. Ç-
Şamil Burada C yazılan yerde yukarı göllerin yanındadır. Appalaş Dağları'nda 3 yıldır C'ye. 4'teki boksit işaretli Jamaika'da 4 yıldır D'ye. Yani bir A, 1, B, 2, C, 3, D, 4 cevap oldu. B bende. Cedvalı əslən ölkənin təbii ehtiyatlara təminat səviyyəsini müəyyən edin. Deməli, bunu belirləyəcək daş kömür, mineral ehtiyat, ümumi ehtiyatı, illik hasılatı. Deməli, ümumi ehtiyatı, illik hasılatı böləndə neçəyə çatacağını təyin edəcək? 1,16 milyardı, 64 milyona böləndə 25 il çatacaq. Deməli, daş kömür çatacaq bizə 25-i. 1,16 milyard 64 milyona böləndə 25-i bizə çatacaq. Boksit 360 milyon bölünsün 12 milyon. Milyonlar ixtisab gelir 360-i. 12-yə böləndə 30. Deməli 360 bölünsün 12-yə 30. 30 il. Yəni milyon tonlar ixtisab gelir, cavab qalır 30. 165'i 5,5 milyon tonu böldü. Yani milyonlar ixtisar gelir, milyon tonlar ixtisar gelir. 160'i 5,5'i bölende bu da düşecek 30. 30. Demeli indi ne kadar aldı? 30 beraber 30 bölge 25'ten. 30 beraber 30 yani boksit beraberdi. Mis, boksit beraberdi. Mis bölge taş yolunda cevabı oldu. Belendi. Helli kaydesi böyle. En asan usulü böyle. Yerden rahmetlerine muvaffak geldim. Alüminyum ham balının hasılatı. Birinci ölçü alüminyum ham balı çıkardır. İkinci ölçü alüminyumu istihsal edir. Üçüncü ölçü alüminyumu hem çıkardır hem de istihsal edir. Kanada'nın ölçü alüminyum ham balının hasılatından çok bunların emalı ile peynirin koyduğu ağacı abisetli bebende. Surinam Avustralya. Alüminyum hasılatından çok bunlar demeli Norveç, Bebende, Serti Sebende, Jamaika suyunda alüminyum hasıl edenlerdendi. Norveç, Kanada istihsal edenlerdendi, alüminyum edenlerdendi. Hem çıkardan hem de istihsal eden Avustralya'nın Rusya'da düzgün zorba oldu Sebende. Yani böyle ifade ediyoruz şu şeyimizi. Jamaika suyunda çıkardır, en çok harca satır. Düz üçte bile satılır, üçte iki istesin. Özleri imal edilir Norveç, Kanada. Alüminyum çok da elektrik enerjisi talep edilir. Burada da elektrik enerjisi bu oldu. Alırlar, özleri imal edirler. Bundan muhtelif alüminyum mertesi edilir. Avustralya, Rusya ise hem özü çıkardır, özü erdi hem de şey harcı ölçerler kamba şeklinde satır. Düzgün cevabı oldu, sevendi. Bizden anlattığım vakit gelince ölçü, oduncağın tedarikçi, oduncağın emalı, hem tedarikçi hem de emalı olan ölçüye. Oduncağı tedarikçi diyen çatı ölçüye, Gabon, Çin, emal, Japonya, Almanya, hem tedarikçi hem emal, Finlandiya, Macaristan, düzgün cevap değil. Bir cevap başladım. O gün biz başa düzgün cevabı okuyalım. Kongo, Tanzanya, oduncağı tedarik edilmiş çatı ölçülerdi. Japonya, İtalya, oduncak emalleyen dünyada esas meyve satan ülkelerdendi. Kanada, İsveç, büyük meşe sahillerinde maalesef hem oduncağı tedarik edilir hem de emal edilir. Hem özler oduncağı satırlar, çağrı satırlar hem de meyve istihsalı meyve satırlar. Düzgün cevabı bu yeğendi. Xəritə Xəmərəstan su ehtiyatları. Su ehtiyatları burada çox deyib 5-də. Demək cevap 5-də başlayır. Güneş enerjisi. Burada güneş enerjisinin en çok olduğu yer 4 ile verilen yerdir. Demeli 5-4. 5-4. Güneş enerjisi 4. Alüminyum ehtiyatı. Su doktor uşağında 6 da var burada. 2 de var burada. 6 var burada. 2 de var. Su doktor uşağında kırmızı sarı. Daha doğrusu 6. 2 daha doğrudur. Su doktor uşağında demeli kırmızı sarı kırmızı toprağlardı. Demeli alüminyum ehtiyatları güneşli saatlere göre demeli Dekan yaylası Hindistan'da alüminyum ehtiyatları çok zengin ustuna inemedi. İçi zengin toprak ihtiyatına maliçti. Meşe ihtiyatlarında zengin olan taygı meşelerdi 7'de. Düzgün zor olacak. 5 demeli Amazon meşeleri
su ihtiyatları, Amazon meşeği, güneş enerjisi, Böyük Sehra, Avrupa'nın ihtiyatları, Avrupa'nın ihtiyatları, yani Hindistan'da damadar bazısı, zengin Avrupa'nın ihtiyatları, burada her cür, Çansal Mesutay istiyorsan, toprak ihtiyatları, Avustralya'nın şimali, kırmızı, sarı, kırmızı, bunu toparlardı, meşe ihtiyatları da, Sibir'in kaygı meşeleri, yüzünüz o bir yemendi. Cezbir Aslan Düzgün varyantı müeyyidinin nefti Rusya ihraç ediyor. Rusya Nijer'i ihraç ediyor. Düzgündü. Fransa Porsche alır bir düzgündü. Tabi gazı Japonya abış ihraç ediyor. Satmırlar. Japonya ihraç ediyor. İthal ediyor. İçi sertti. Erdizayir İran ithal ediyor. İhraç ediyor. İçi sertti. Üç taş gömrü carından abış satır. Abış Kanada'ya satır. İtalya Danimarka ithal ediyor. Düzgündü üç. Ben mi bizim Avustralya, Liberya, Gerbafka'da Liberya, bunlar satırlar, Hollanda, Niderland, Japonya bunu ithal edip düzgündü. Bokuştu Avustralya, Rusya satır, Surinam, Ukrayna, Surinam almır, Ukrayna'da almır. 5 sertti, düzgün cevap oldu. 1, 3, 4. Cevap yeğeninde. Cedveres'in düzgün variantı müeyyeni, Demirfiz'in Almanya, İtalya alır, hakikaten Bulgaristan, Belçika satır, bu sertti. Bulgaristan, Belçika, demeli, demir satabilmez. Taş kömürü, Japonya, Brazilya. Japonya alır, Brazilya'da kömür, yanacak ümmetli yoktu, alır, düzgündü, Avustralya, car satır, düzgündü, içi doğurdu. Üç, nefti, İran, Rumunya. Rumunya, net alabilmez. İran neft alabilmez, sertti. İran neft satan ölçeli. En çok cerdinin neft satışından elde edilir, sertti. Tabi gazı Türkiye, İtalya alır, düzgündü. Rusya elcazara satır, düzgündü. Dört düzgündü. Bokuslu, Norveç, Kanada alır, ithal edilir. O şey elektrik enerjisi boğuldu. Alüminyum çok elektrik enerjisi terbi, burada elektrik boğuldu. Elektrik işlebilirler. Ya son mesut istedim, bahar gümesi satırlar. Avustralya, Güney'deki bokusti ihraç edilir, düzgündü. Düzgün cevap oldu, 2, 4, 5 cevap oldu, seyrendiğinde. Demeli, işareler birlikte, 4 bucağın içerisinde, X karapunda, kromit demeydi, beraber yanlış bucağın içerisinde boş. Demeli bu, tabi gazın içerisinde kerpiç. Göbcalı çerpiz şerefinden benzeri şerefdeki misin şerefsidir. Şerçelerinin ait olduğu faydalı gazıtlar ve bu ihtiyatlarla daha zengin olan bu ölçü esnaf kalsa burada bu süzer faydalı gazıtların işarelerini bilip bilmemeye soruşur. Bunu bilmeyle cevap görüşür. A bende mis birinci işaremiz diyor septi. İki tabi gaz düzüydü, üst taş kömür dördü, misiydi. B bende mis diyen de septi. Mangan septi, kromit septi. Sebende kızıl böcür, kızıl daire değil, yarısı kara, yarısı kızıl böcür septi. Demende kromit düzdü, tebrikat düzdü, mis düzdü. Ölçülerde çökümeti düzdü, Türkiye kromitle zengindi, düzdü. Rusya tebrikatla zengindi. Çin ise misle zengindi. Demende cevabı düzgün cevabı. Yemende kromit düzdü, taş kömür diyor ikinci şare, üçüncü şarede mangan diyor. Düzgün cevabı demende. Hatesi bu neft, mis kızıl ihtiyatların daha zengin olduğu muvafık ölçüler. Neft ihtiyatıyla bu ölçüler içerisinde en zengin olanı 2 ile verilmiş Nijerya'da. Afrika'da ehasinin sayı en çok olan çok milletli bir ölçeli. Dünyada en çok ehası olan, Afrika'dan çok ehası olan, dünyanın en çok milletli ölçülerinden biri Nijerya'da. Cevap, obis cevaplar görüştü. Mis ve demeli Kongo Demokrasi Respublikası 5. ölçe. Kızıl ihtiyat ediyorsa Cenab-ı Hakk'a rüskası zengindi. Düzgün cevap oldu. 2, 5, 3. Kertesinde fosforit, boksit, uran ihtiyatlarının daha zengin olduğu. Fosforitle zengindi. Demeli burada birlikte Meraçiş 4 ile birlikte Şimal Afrika. Boksitle zengindi. Güney'le 3 ile birlikte. Uranla zengindi. 6. Demeli cevap olacak. 4. 3, 6. 4, 3, 6 cevap olacak beğendi. Demek
testin təhlilinə baxaq. Deməli mineral ehtiyatların bir qolu priz isə digər qolu qeyri priz. Deməli bir olacaq qeyri priz. Bir olacaq qeyri priz. Qeyri priz 2. Nigeriyada var neft. Deməli 2 olacaq neft. 3. Braziliyada prizlərdən var dəmir. Deməli 3 olacaq dəmir. 4. Daş kömür Braziliya. Qeyri priz daş kömür Braziliya. Burada olacaq daş kömür Braziliya. Burada olacaq Rusya. Dünyadan çok daş kömür ehtiyatı olan Rusya'da 4 olacaq Rusya. 5 de olacaq. 5 de olacaq Boksit Avustralya. Düzgün cevap olacaq. Düzgün cevap olacaq B-bəndi. Deməli 1'e qeyri priz 2'ye. 2'ye neft, 3'e dəmir, 3'e dəmir görüşdü Braziliyada, 4'e Rusiyada daş kömür görüşdü, 5'e Avustralyada boksit görüşdü. Düzgün cevap belə. Afqan teçin paylarından yerleşim olsun. Afqan şərqində zəngin qala yatırlar yerleşir. Afqan şərqində zəngin qala yatırlar yoxdur, səhvdir. Şimal sizində çöşmə surlarla bağlı nefqaz postoyu yatırları vardır. Düzgün cevabdır. Cənubi Afrika qızıl albas platin yatırları zəngindir, doğrudur. Matiçin əsasını geosinal qoşağı təşkil etdiyindən priz mənşəb faydalı zanatlar yoxdur. Matiçin əsasını geosinal yox platforma təşkil edir, səhvdir. Mərkəzindən cənubi doğru dünyanın biz qoşağı yerleşir, doğrudur. Düzgün cevab oldu 2, 4, 5. 2, 4, 5, 89 testin oldu cevabı. Afrika matiçin faydalı qazdan yerleşmə olsun. Şimali Afrika və Qiminiyyə köpəzinin yekbe qazı zəngindir, 1, doğrudur. Mərkəzindən cənubuna doğru mis qoşağı uzanır. Doğrudur. 1-2. Şərqində zəngin qala yatağı var. Təkrar testi. Təkrar cavabdır yenidə. Şərqində zəngin qala yatağı yoxdur. Qalay canım şərqi Asiyadadır. Səhvdir. Şimali Afrika daş kömür boksitlə zəngin. Daş kömür boksitlə yox. Bura fosforitdir. Neft qazla zəngindir. Səhvdir. Cənubi Afrika qızıl almas platin yatağı zəngin. Doğrudur. Düzgün cavab oldu. 1-2-5. Yəni 90 testin cavabı oldu. 1-2-5. Mineral ehtiyatların tükənməsi ilə xam malla təminat probleminin əsas həll yolları. Mineral ehtiyatlar tükənir, xam malla təminat problemi nə cür həll olunmalıdır? Süni və sintetik materiallardan geniş istifadə etmək kimyəvi maddələrdən daha ən vacib məsələlərdən biri bu ki, təbii mineral ehtiyatlar, təbii xam mal qutarır, o görünə kimyəvi süni sintetik materiallardan istifadə etməyə məcburuq. Bir doğrudur. Qeyrindən də bir enerji mənbələrinə istifadənin gelişməsi qeyri, bəşər yaranından bəri qeyri, ənnəbi enerji mənbələrindən istifadə edir, qeyri ənnəbi enerji mənbələri, ənnəbi olmayan günəşdir, küləkdir, qabarma çəkilmədir, bunlardan istifadəni daha gelişməlidir, dəniz cəryandır, qabarma çəkilmədir, bunlardan daha geniş istifadə edilməlidir ki, mineral ehtiyatların tükənməsini problemi həll edilmə bilsin. İki doğru yoldur. Meşe ehtiyatlarından istifadənin genişlənməsi, əksinə meşədən daha az istifadə etmək lazımdır. Mineral ehtiyatlarının eninə istifadənin çoxalmalı, eninə yox, dərinə istifadənin çoxalmalı lazımdır, səhvdir. Mineral ehtiyatlarının yeni mənbələrinin mənimsəmizi, yeni mənbə tapmaq şərt bir sanayi və məşət turlantından istifadənin genişlənməsi, turlantından daha geniş istifadə etmək vacibdir. Düzgün cavab oldu, 1-2-6 turlantlarından istifadə etmək bacarmaq lazımdır. 1-2-6 Təkrar emal deyilir. Xəritə sxeməsindən dəmir prizi hadisatına görə fərqlənən regionları müəyyən. Dəmir prizi, 5 Braziliyadır. 5 Braziliyadır. Dəmir prizi, 5 Braziliyadır. Deməli 6 Ural dağlardır. Bir də ki, dəmir prizi 1 Avstraliyadır. Avstraliya, Braziliya deməli 5-1-6 1-5-6 deməli Avstraliya, Braziliya, Rusiyada Ural dağlar 1-5-6 dəmir prizi hasılatına görə fərqlənən əsas regionlardır. Xəritə sxeməsində adam başına daha az meşə əsas düşən regionların müəyyən az meşə düşsün deməli qura əhali çoxdur amma meşə olmayan yerlər deməli 1
Gəz operasiyaya İraqın ərazisidir, burada meşe yoxdur, adam başına çox meşe düşsün. 4, meşe yoxdur, 1, 4, meşe yoxdur. Sonra 5'də meşe, tayqı meşeyədir, çoxdur. 6, Çinin şəqidi, Çinin şəqidə 1 milyard əhali yaşayır. Nə qədər meşe olsa da, yenə adam başına çox meşe ehtiyatları da olsun. Yəni, bir cinsə olur, 1, 4, 6. 1, 4, 6. 2, 3. İki Amazon meşeyədir, Braziliyanın əhalisi 250 milyona çatsa da meşənin ucu-bucağı yoxdur. Üç, ABŞ Kanada sərhəddir, burada da adam başına düşən meşə ehtiyatının həddi yoxdur. Rusiyadır, yenə də həmçinin, demək adam başına düşən meşə ehtiyatının azdır. Deməli, İranda, Orta Asiya Respublikalarında, həmçinin Çində. Verilmiş ölkələr üzrə kəşf edilmiş dəmir bezi ehtiyatının artan sırasında azdan çoxa doğru. Deməli, kəşf edilmiş ehtiyatı milyard tonlar özümüz hesablayacaq, əhalinin sayı birlikdir, hər nəfərə düşən ehtiyat. Əhalinin sayı bir nəfərə düşən ehtiyatın qədərinə vurduqda biz nə qədər kəşf edilmiş ehtiyat olduğunu tapa bilərik. O günə rəqəmləri bir-birinə bulacaq. Yəni, 100 96 milyon, Braziliyanın əhalisi indi 250 milyona yaxındır, 250 milyona yaxındır, 200 milyonu yuvarlar deyirəm, 90 tona bursuq, 200 milyonu deməli, təxmini böləyəcək, 200 əgər yuvarlar deyirəm, 200 100-ə bursuq, 2 milyon, 20 milyard, yəni 18 milyard, 17 milyard təxmini, 17-16 milyard ton, deməli burada deməli ehtiyat var. Avstraliyada 22'nin 700 abursuq, deməli 700, ona buranda 700 milyondur, həm yerləndə şu 700 milyon, 700 milyon, 1,4 milyard, bu da eləyəcək 1,6 milyard, 1,6 milyard, başlayın 16 milyard, 16 milyard ton. Sonra Rusya 142'nin 404, 142 milyon əhalisidir, 404,8 abranda, burada deməli 57,8 milyard ton, deməli bunlarda ehtiyat vardır. Kanada 34,5 milyon ton ehtiyat var, bir adama 339 ton düşür, bunu da buna vuran deyici 11,7 milyon ton, deməli milyardan başlayın. Deməli, artan sıra deyilsə, ən az burada Kanada'dadır. 11,7 milyard ton, Avustralya'da 16 milyard tondur. Braziliya'da 17,6 milyard tondur. Rusya'da 57,8 milyard tondur. Rəqəmlər bir-birinə vurulmalıdır. Vurma işarəsi üçün bunun məşqələ məhzusu 50-100 yatmalıdır. Milyardın milyonları bir-birinə vurandır. Keçə yollardan istifadə edilməyi, öyrənməyi lazımdır. Yoxsa burada problem yaradacaq sizin için. Düzgün cevap demeli 4, 2, 3, 1. Yine de hemen gayetle çeşitli ehtiyatlar, milyar ton əhalinin sayı, milyonlar, eyni ölçelerde bir cennine burada bir ölçeleyecek. Braziliya'da eyni gayetle demeli alınacak 17-16 milyar ton. Avustralya'da alınacak 16 milyar ton. 16 milyar ton. 2014, o da 1.14, 15.14, 16 milyard ton düzdür. Rusya'da alınacak 57,8 milyard ton. Hindistan'da demeli 13'ini 10'a bırakıyorduk. 57,2 10'a bıranda 1 milyardı 12 11,2 milyard ton təxmini. 11,5 milyard ton da Hindistan deyici. Yani düzgün cevabı yeni de alınacak. Deməli burada azalan sıranı deyici. Deməli cevab olacak 3, 1, 2, 4, 3, 1, 2, 4, 3, 1, 2, 4 cevap belə. Şöyle, bunun da bu testlerdə səhv eləmirəmsə qutardı. Allah qoysa, istədiyiniz testin adını yazın, həmin testi təhlil etməyə çalışacağım. Sağ olun.